Quba rayonunda Qonaqkənddə bax gözəl bir belə sənət əsəri yaratmışam. Dağlar, çay. Ayın 30-u 7-ci ay gəldim bura. Çox səfalı və mənalı bir yerdir. Çox sərin bir yerdir. Yəni ən azından gəlib bu ərazilərdə istirahət eləməyə dəyər. Azərbaycanın üç rəngli bayrağını da özümlə götürmüşəm. Çünki biz Azərbaycanı sevməliyik. Azərbaycanı qorumalıyıq. Azərbaycansız biz hətta yaşaya bilməliyik. Bütün Azərbaycanı sevən oğullara, evladlara mən buradan salamlarımı göndərirəm. Və Qonaqkənddən Bakı ərazisinə təmiz hava. Çox bir pak hava. Ən azından burada istirahat edirəm və bunu mən dəyərləndirirəm. Kəndin adına aid uyğun qonaq kənd və orada yaşayan sakinlər də çox qonaq pərvərdilər. Hətta bilmək istəsəniz, mənim atamın adı da qonaqdır. Qonaq bəydir, onu qonaq kimi deyib çağırırlar. Onun üçün də mən atamın adının şərəfinə bu Quba rayonunda yerləşən qonaq kəndə və kənd sakinlərinin qonaqpər olduqlarını nəzərə aldım. Mən bu əraziyə gəldim ki, burada üç ad birləşir. Həm sakinlər qonaqpər verdilər, həm kəndin adı qonaqdır. Həm də atamın adı qonaqdır, qonaq bəydir. Mən istədim ki, bunların üçünü bir yerə cəmləyim və ona da nail oldum. Çoxdan ki, arzum idi ki, mən bu Qonaqkənd kəndində olum. Mən burada olmuşam 10 il bundan əvvəl və o kənd sakinlərin nə qədər qonaqpərvər, nə qədər ürək açıq, pak bir insan olduqlarını mən bildim və nəzərə aldım ki, həqiqətən də bu il 37-ci ay ad günündən əlaqədar 2016-cı il bu kəndə mən səfər eləyim, səyahət eləyim, həm də istirahətmə eləyim. Buna da nail oldum, çox sevinirəm. Artıq ürəyimi, öz qəlbimi sevgilə doldurmağı bacardım. Mənimlə burada olmayanlara da çox salam göndərirəm buradan. Mənimlə burada olmaq istəyirdilər, bunun sadəcə olaraq işləri ilə əlaqədar biraz çətinliklər yarandı. İşlərindən çıxa bilmədilər, uzaqlaşa bilmədilər. Ona görə də onları da çox gözəl başa düşürəm. Ancaq inciməsinlər, mən Qubadan, Qonaqkənddən çoxlu-çoxlu, dolu-dolu, çoxlu-çoxlu təmiz hava, pak bir hava, çayların, dənizlərin onlara lazım olacaq səmimiyyətini, istəyini hamısını buradan aparacağım və buradan da göndərirəm və özümlə də aparacağım. Heç də darıxmasınlar ki, mən burada tək gəldim, istirahat elədim. Həm də bu onların istirahətləridir. Əladır, düzdür. Sizə də qismət olsun.